YouTube izləyicilərim, xahiş edirəm videonu görüb keçmə. Bəlkə də başımı ağrıdaram, bəlkə də vaxtımı alaram. Sənin vaxtına da qurban olaram, özünə də qurban olaram. Allah razı olsun. Bir dənə bu videoda kommentariya yazmağın kifayətdir. Allah kömək olsun, yazmağın kifayətdir. Səhifəm spam altındadır, YouTube səhifəmdə. Hal-hazırda bu kanal spam altındadır. Yəni ki, mənim canlı yayımımı izləyənlər, canlı yayımım deaktiv edilib. Sizlərdən xahişim, bacardığınız qədər kommentariya yazın, bacardığınız qədər də videonu bəyənin, abunə olun. Abunə olmağınız da səhifəni spamdan çıxarda bilər, deaktivdən çıxa bilər. Yəni canlı yayım aça bilərəm. Bilirəm mənim canlı yayımı gözləyənlər var. Səhifə aktiv səhifədir. Hər kəsdən xahiş edirəm, gözəl insanlar. Bəyənən barmaqlarınıza qurban olaram. Vaxtınızı ayırdınız. Göz haqqınızı da bu videoda halal eləyin. Öpürəm, var olasınız dəyərli xalqım, dəyərli millətim. Allah hər birinizi var eləsin. Minnətdaram. Gözləyirəm sizlərdən bu videoda bəyəni və kommentariya.